Artıq elmi cəhətdən sübut olunub ki, düşüncə tərzi sağlamlığımıza qidalanmadan daha çox təsir edir. Bu fikirləri professor Aleksey Sitnikov İlina Muramsevanın proqramında qonaq olarkən deyib. İnsan ömrü 40 il üçün hesablanıb, bədənin istifadə müddəti 40 ildir. Təsadüfi deyil ki, məhz bu yaşı dünyanın hər yerində qeyd etmirlər. Əsrin əvvəllərində 18 yaşlı insanların şəklinə baxsanız, az qala 60 yaşlı qocaya bənzər adamlar görəcəksiniz. Antropoftoz prosesi 28 yaşda başlayır və 40 yaşında bitir. Bu yaşlanmaq və ölmək prosesidir. Bədən avtomatik olaraq məhv olma prosesini aktivləşdirir və heç kim onu necə dayandırmalı olduğunu bilmir. Bununla da bədəndə mövcud olan xəstəliklər şaxələnir və məhv olur. Genetik xəstəliklər, yanlış həyat tərzi və pis vərdişlər isə bu prosesi sürətləndirir. Bəs necə olub ki, insanlar 40-dan sonra da ən az bir o qədər də yaşayır sualına isə professor belə cavab verir. Arzularımız, öhdəliklərimiz, maraqlarımız, kiminsə qayğısına qalmaq və ya gedişimizlə kimisə incitmək üçün insanoğlu bədənindəki bu sonlanma mexanizminə bir şəkildə qalib gəlib və istifadə müddəti 40 il olan bədəni 70-80 yaşa qədər yaşadır. Düşüncəsi sağlam, iradəsi möhkəm olanlar isə bəzən 100 yaş və ya daha artıq da yaşaya bilir deyə Aleksey Sitnikov bildirib.